Milli Hidrometeorologiya Xidməti noyabrın 15-i axşamdan 18-ədək hava şəraitinin qeyri-sabit keçəcəyi barədə xəbərdarlıq edib. Xidmətdən qeyd aza verilən məlumata görə, sabah axşamdan Bakıda və Abşeron yarımadasında hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Noyabrın 15-i axşam şərq rayonlarında, 16-sı axşamdan isə əksər rayonlarda arabir yağış gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı ehtimalı var. Havanın temperaturu tədricən 5-7 dərəcə aşağı enəcək. Çaylarda sululuğun artacağı istisna olunmur. Qeyri-sabit hava şəraiti ikinci 10 günlüyün sonuna dək davam edəcək. Allah bu soyuq havada xidmət edən əsgərlərimizi qorusun.